ömrümüzün əksər hissəsini işdə keçirsək də özümüzə, sağlamlığımıza vaxt ayırmağımız vacibdir. Sağlamlıq isə idmandan başlayır. Bunun üçün idman zallarına getməyə də ehtiyac yoxdur. Paytaxtın bir çox parklarında insanlara rahat məşq etməsi üçün bütün lazımi idman alətləri yerləşdirilir. Tək ki biz idman edək. İdman sağlamlıqdır. Kimisi hər gün gəzir, kimisi belə idman alətlərindən istifadə edir. Necə deyərlər, sağlam bədəndə sağlam ruh olar. Elə məqsəd də sağlam olmağa çalışmaqdır. Müşahidə apardığımız qısa bir müddət ərzində idman edən vətəndaşlarla da həm söhbət olduq. Yaşından asılı olmayaraq idman edən hər kəs xoşbəxt görünür. Gündəlik olaraq demək olar ki, hər gün bir saat gəzirəm, ancaq haradasa bir 6-7 sürətində də, lap yavaş yox, 6-7 sürətində bir saat gəzirəm. Sonra burada turniklar var, düzəldir və sağ olsunlar, onlardan eləyirik. Gəlirəm, turnik eləyirəm, səhər-səhər-səhər. Burus eləyirəm, yarım saatdə qaçıram hərdən. Gündəlik, yəni hər gün olmasa da çalışıram bir gündə bir. Belə arasıra idman eləyirəm. Görürüz ki, bu idman yerinə gəlirəm. Nahar fasiləsində həftədə ən az, yəni 3 dəfə, 4 dəfə gəlirəm. Həvəskar məşğul oluram idmanla. Turnikdir, paraleldir, yəni belə. Gündə hardasa 1-2 saat oynayıram stabil. Həftədə 7 gün məşq eləyirəm, deməli 2 gün həftədə nəfəs məşqi, stamina məşqi, 3 gün taktiki məşqi, dribbling, texnika, top qəbul. Günümüzün gümrah keçməsini istəyiriksə, az da olsa qaçmalı və gəzməliyik. Bu, ürək damar xəstəliklərinlə mübarizədə mühüm rol oynayır. İdmanla məşğul olduqda həm rahatlaşır, həm də dincəlirik. Məsələn, erkən saatlarda oyanıb və yaxud gərgin iş rejimindən sonra belə qaçmaq sağlamlığımız üçün önəmlidir. Araşdırmalara görə gün ərzində bir neçə kilometr yerisək və ya orta tempdə qaçışla məşğul olsaq, həm yuxu keyfiyyətində, həm də yuxuya getmək qabiliyyətində yaxşılaşma müşahidə ediləcək. Yuxu ilə psixi sağlamlığımızın bir-birindən asılı olduğunu nəzərə alsaq, bu məşqləri müntəzəm etmək uğur nəticələrə səbəb olacaq. Əlifər Salih, Emin Tağıyev, Teleser.